Azərbaycana sizə böyük salamlar gətirmişəm. Və mən təşəkkürümü bildirirəm Svetlana xanıma. Və Adım bəyə təşəkkürümü bildirirəm ki, doğrudan da bu cür görüşləri yaradır. Məhz biz öz bacı qardaşlarımızla görüşə bilirik. Bir daha alqışlayıram bu iki gözəl insanları. Adım bəy, Svetlana xanım Nisan onları. Və istəyərdim gözəl bir mahnı yenə oxuyum. Həlvacı istəyərdim oxuyum. Oxuyum. Baş üstə. Mənə gəlib dedilər ki, ay qardaş, səni təqdim ediblər, haradasan? Deyirəm, valla, mən nə bilim, oturmuşam, mənə gözləmiş, biz bilirik ki, bəs bizə deyirlər ki, tez üçün səhnəyə çıxmaq lazımdır. Nəyəsə, axır buradayım. Həlvacım gəlsin, görürüm Həlvacım. Tanım axı. Alqışlarınızı eşitmirlər, onu görürüm. Burada belədir. Ona görə bağlıları verənə qədər belə danışmalıyır, deyib gülməli. Babşə, ümumiyyətcə, necəsiz? Yaxşısınız? Əhval ruhiyyə necədir? Maşallah, maşallah. Ay can? Baş üstə. Bax, buradan Bakıya gedəndə, buradan Bakıya gedəndə söz verirəm. İnanın ki, mən ilk dəfə də İzraildəyəm. Söz verəm ki, bax, buradan Bakıya gedəndə, bütün canlı yayınlarda, bütün verilişlərdə, məhz İzraildə yaşayan bacı qardaşlarıma belə qucaq dolusu salamlarımı göndərəcəm. İnşallah.
Həmçəbə sizə, həmçəbə burada yaşayan mənim əzizlərimin ailəsində həmçəbə belə gözəl günlər arzulayıram. Həmçəbə belə gözəl günlər, gözəl əhval ruhi olsun. Və mən istəyirəm indi özəl mənim İsrailə gəlməyim üçün yazılan bir mahnı. Bu mahnı geçsin. Özəl bir mahnıdır. Mən İsrailə gəlməyim üçün oxumuşam və oxuyub qutarandan sonra qeyd eləyəcəm bu mahnının müəllifləri kimi. Yollara həsrətlə baxıram hər an, beləcə il keçib ötüşür zaman. Qəlbim mənlənib alışır yaman, süzgün baxışlarım bir olmayanda. Yollara həsrətlə baxıram hər an, beləcə il keçib ötüşür zaman. Qəlbim mənlənib alışır yaman, süzgün baxışlarım bir olmayanda. Çox sevinirəm ki, doğrudan da belə bir
əzizlərimiz var ki, bu cür təşkil edirlər əzizlərimizlə görüşür. Və istəyərdim, gözəl bir mahnı oxuyum.